Salam verirəm. Getdik yoldaşlar. Deməli, 51-ci sualla başlayırıq. Mil düzü üçün səciyyəvi əlamətlər. Gəlin, əvvəlcə mil düzün harada yerləşdiyini müəyyən edək. Kürəraz ovalığının düzlənliklərindən biri mil düzüdür ki, bunlar mil düzü Araz çayının sol sahili, Kür çayının isə sağ sahilində yerləşir. Kürün sağ sahilində olduğu üçün bu ərazilərdə Beyləqan, İmişli və Ağcabədi inzibati rayonları burada yerləşir. Yəni bir hissəsi burada yerləşir. Bir. Beyləqan biləsu var. Burada yoldaşlar biləsu var. Arazın sağ sahilində qalır deyə ola bilməz. Göyçay ola bilməz. Bunlar əlbəttə ki Muğan düzünə düşür. Onun ərazisində milli parkda su quşları qorunur. Bəli. Onun ərazisindəki milli park təbii ki olacaq Ağgöl milli parkı. Ağgöl milli parkında bilirsiniz ki kötəri su quşları və bataqlı qanşaqlı mühafizə olunurdu. Bu düzgün fikirdir. Arid meşələr geniş ərazidir. Təbii ki quraq ərazilərdə arid meşələr burada yoxdur. Burada əsasən yarımsərə qurutulmuş qanşaqlıdır. Ona görə yanlışdır. Onun ardınca biz qeyd edəcəyik ki, neft ehtiyatlarına malikdir. Bəli, burada bilirsiniz ki, mil düzündə neft ehtiyatları mövcuddur. Xüsusən də mezoy qırışı suxurlarına meydana gəlmiş. Muradxanlı və Molla kənd yataqları məsələn buna nümunə ola bilər. 1, 3, 5. İri mərmər və travertin yataqları burada yoxdur. Mərmər yataqları Azərbaycanda 3 yerdədir. Bir Quba rayonunda Təhrai mərmər, bir təbii ki Daşkəsən rayonunda Ağ mərmər, bir də Şərur rayonunda Qara mərmər. Əleyküm salam xeyal. Deməli, bu yanlışdır. Kollektor və drenaj sistemi yaradılmışdır. Siz bilirsiniz ki, kollektor və drenaj şəbəkəsi Kürəraz ovalığının bütün düzənlikləri, məsələn, Mil Qarabağ kollektoru var, bir də Baş Mil Muğan kollektorları var. Bunlar təbii ki, mil düzündə formalaşmışdır. 1, 3, 5, 7. Qara torpaqlar geniş ərazidir, bu yanlışdır. Böyük Qafqazın, salam əli. Böyük Qafqazın Cənub Yamazında, Şamaxı və İsmailıda, bir də Kiçik Qafqazın Şimal Yamazında, Gədəbəy və Şəmkir rayonlarında inkişaf etmişdir. Doğru cavab 1, 3, 5, 7, yəni oldu B variantı. Növbəti test nümunəsinə biz nəzər yetiririk. Əslində bu sadə test nümunəsidir. Gəlin nəzər yetirək. 52-ci suala baxırıq. Deməli, bizə sualda soruşur ki, litosfer tavalarının konvergent sərhədlərində yerləşən fəaliyyətdə olan vulkanlar. Əvvəlcə biz burada konvergenti bilməliyik ki, bu toqquşma sərhəddidir. Toqquşma sərhəddi. Bir də fəaliyyətdə olan deyəndə, burada biz təbii ki sönmüş vulkanları ata bilərik. Hansı vulkanları ata bilərik? Sönmüşləri ata bilərik. Ona görə olmaz. Gəlin baxaq. Mən burada bir qayda deyim. Yoldaşlar, biz bilirik ki, bəzi vulkanlar divergentdədir. Məsələn, İslandiyada hansı vulkan idi divergentdə olan? Hekla. Havay adalarında biz demişdik, Ma, Ona, Loa, Ma, Ona, Kea vulkanları, bir də Kilauea vulkanları. Gəlin baxaq. Deməli, mən A variantını görürəm ki, Hekla vulkanı divergentdədir, səhvdir. Mən B variantını Manoloa görürəm ki, divergentdədir, səhvdir. Həmçinin Kazbek dağlı vulkanı sönmüşdür. Böyük Şıqlı vulkanı, Qarabağ vulkanı sönmüşdür. Cənubi Amerikada Timbarasu sönmüş vulkandır. Yanlışdır. Biz baxırıq. Y variantı Torağay. Ümumiyyətlə biz bilirik bu Qobustanda sönmüş palçıq vulkanı hesab olunur. Ona görə də bizim doğru cavabımız oldu. Təbii ki Etna Sicilya adası, Fujiyama Yaponiya ərazisi, Vezuvi təbii ki Apenin yarımadası və Krakatau vulkanları İndoneziyada. Biz qeyd elədik ki bunlar konvergent zonada yerləşən fəaliyyətdə olan vulkanlar hesab olundu. Yoldaşlar, 53-cü test tapşırığı, hər vaxtın xeyri sənə. 53-cü test tapşırığı bizim coğrafi koordinat hesablamamızdır. Müasir dövr kurikulum kitablarında 8-ci sinifdə bu haqda qısa geniş məlumat verilmişdir. İndi gəlin biz baxaq. Əvvəla biz nə gördük? A məntəqəsinin mənə koordinatı verilib. A məntəqəsi müvafiq olaraq harada yerləşir? 60 şimal enliyi. Baxın, A məntəqəsinin yerləşdiyi paralel 60-cı paraleldir. Bundan sonra deyir 60 şərq uzunluğu. Bəli, 40 ilə 80 arasında hardadır? 60 şərq uzunluğundadır. Bunu buradan qeyd eləyə özümüz üçün. Gəlin baxaq. Bizə deyir ki, əvvəlcə 180 azimut. 180 azimut hara doğrudur yoldaşlar? Bilirsiniz, cənuba doğrudur. Nə qədər gəlir? 2220 km. Meridional istiqamətdə 2220 km nə qədər olduğuna baxırıq. Meridional istiqamətdə 1 dərəcə 111 olduğu üçün böldü. Elədi neçə dərəcə? 20 dərəcə. 60 şimal enliyindən 20 dərəcə cənuba gəldiyimiz zaman, baxın 60-dan 20 dərəcə cənuba gəlirik. 60 çıxılsa 20 elədi neçə? 40-cı paralel. Deməli biz çatdıq 40-cı paralelə. Gəlin diqqətlə baxaq. 40-cı paraleldən sonra bizə deyir ki, 90 dərəcə azimutla. 90 dərəcə azimut haradır? Şərqə tərəf. Amma məsafə nə qədədir? 5124 km. Biz bir şey bilirik. 40-cı paraleldə 1 dərəcəlik qüs nəyə bərabər idi? 85,4-ə. Bu həm də Bakı şəhərinin yerləşdiyi paralel hesab edilirdi. Biz burada nə edəcəyik? Deməli 5154-ü böləcəyik 85,4-ə. Görə ümumi neçə dərəcə məsafə qət eləmiş oluruq? 5100 təbii ki 24 bölünsün 85,4 bərabərdir 60 dərəcə.
Deməli, biz 60 dərəcə şərqə getməliyik. Məntəqə özü 60 şərq uzunluğundaydı. 60 şərq uzunluğundan da şərqə 60 dərəcə getdiyimiz zaman biz gəlib çıxacaq 120-ci gördüyünüz kimi meridiana. Neynəcəyik? Təbii ki 60 plus 60 bərabərdir 120 şərq uzunluğu. Deməli cavab belə oldu. 40 şimal enliyi, 120 şərq uzunluğu. Doğru cavab təbii ki Y olmur. Növbəti test tapşırığına baxırıq yoldaşlar biz sizinlə. Deməli bizə soruşur ki 54. Eyni tektonik zonada yerleşen fiziki coğrafi rayonlar. Əvvəlcə tektonik zonalarını sayaq. Ön Qafqaz tektonik çökməsi, Qusar Mali düzənliyi, Şollar düz Samur dəvəti var. Bura aid olan fiziki coğrafi rayonlar iki dənədir. Qonaqkənlə Samur dəvəti. Böyük Qafqaz tektonik qalxması. Bura aiddir. Baş su ayrıcı silsilə, Sudur silsəsi, Yan silsilə, Qovdağ, Niyaldağ, Ləngəbiz və Ələttirəsi, Abşeron Qobustan. Fiziki coğrafi rayonlarına aiddir. Zaqatal Lahıt, Qonaqkənd, Şamaxı yəni Dağlıq Şirvan, Abşeron Qobustan. Kür tektonik çökəkliyinə aiddir. Deməli, Qanı Qayrıçay Vadisi, Ceyran Çorazın Oralçaq Dağlığı, deməli, Şirvan, Cənub Şərqi Şirvan, Mil, Muğan, Salyan düzləri, Gəncə Qazaq düzü, Qarabağ düzü, Xunam düzü, Qarayazı düzü və Gəyan İncə Hərami düzləri. Ərazidəki fiziki coğrafi rayonlara Qanı Qayrıçay, Ceyran Çorazın Oğur, Qazaq Qarabağ, Küdrü Şirvan, Kür Araz və Arazboyu fiziki coğrafi rayonlara aiddir. Kiçik Qafqaz tektonik zonasına aiddir. Murğuz, Şahdağ, Murovdağ, Şərqi Göyçə, Qarabağ vulkanik yaylası, deməli, Qarabağ sıra dağları, yazı yaylası, Naxçıvanda Zəngəzur və Dərələyə silsilələri, Araz su anbarından şərqdə olan Gülüstan yayçı və Ordubad düzləri, Culfa və Ordubad düzləri və biz dedik Talış dağlarında Talış, Peşdəsər və Burovar silsiləsi. Ona görə də qeyd etdiyimiz kimi bura uyğun gələcək yoldaşlar. Fiziki coğrafi rayonlar, Gəncə fiziki rayonu, Qarabağ dağları rayonu, vulkanik yayla rayonu, Həkəri rayonu, Naxçıvanda Cünnüt Qapıcı bütövlükdə, Şərli Ordubadın Araz su anbarından şərqdə qalan hissəsi, bir də Talış təbii vilayətindəki Talış dağları fiziki coğrafi rayonu. Və gələcək ən sonuncusu, buna deyirlər təbii ki, Araz tektonik çökməsi, bura Sədərək, Şərur, Böyükdüz və Naxçıvan düzləri aiddir. Bura düşür Şərli Ordubad fiziki coğrafi rayonunun bir hissəsi. Fikir verək. Eyni tektonik zona dediyi üçün Küdrü Şirvan Kür tektonik çökməsində, Qazax Qarabağ Kür tektonik çökməsində, Talış dağları isə müvafiq olaraq yerləşir Kiçik Qafqaz qalxmasında. Ona görə Talış dağlarına görə bu fikir oldu yanlış. Qanı Qayrıçay olacaq Kür çökəkliyində, Qonaqkənd Böyük Qafqazda, Lənkəran əlbəttə ki olacaq bir hissəsi, Kür çökməsi bir hissəsi Kiçik Qafqaz qalxmasında. Ona görə bu variant oldu yanlış. Qanı Qayrıçay, Qazax Qarabağ Küdrü Şirvan hamısı Kür tektonik çökəkliyindədir. Yəni eyni tektonik zonadadırlar. Cavab oldu C variantı. Samur dəvəsi ön Qafqaz çökməsi, Şamaxı Böyük Qafqaz qalxması, Qobustan Böyük Qafqaz qalxması. Bunlara görə yanlış oldu, getdi. Cünnüt Qapıcıq oldu təbii ki, Kiçik Qafqaz qalxması, Lənkəran təbii ki olacaq bir hissəsi Kiçik Qafqaz qalxması, bir hissəsi Kür Araz. Kür Araz bütövlükdə Kür Arazda olduğu üçün Qapıcıqla Kür Araz bir yerdə olmaz. Cavab qaldı C variantı. Növbəti test tapşırığına baxırıq. 55-ci sualı biz izah edirik. Deməli, suvarma kanalı başlandığı mənbə suvardığı ərazinin müvafiq olaraq düzgün verildiyi sıranı göstərin. Yuxarı Qarabağ kanalı. Bilirsiniz ki, Mingəçevir su anbarından başlayır, müvafiq olaraq Bəhramtəpə su qovşağına qədər uzanır. Bu, Qarabağ və Mil düzlərini suvarır. Burada verib Muğan düzü yanlışdır. Yuxarı Şirvan kanalı. Yuxarı Şirvan kanalı Mingəçevir su anbarından başlayır, Ağsu çayına qədər uzanır. Şirvan düzünün suvarılmasında istifadə olunur. Doğru cavab B variantıdır. Digər variantda nə səhvdir? Samur Abşeron kanalı Samur çayı üzərindəki Samur su qovşağından başlayır. Mil düzünü yox. Əsasən Qusar Mali düzənliyinin bir hissəsi Şollar Samur dəvəti Ovalığı və Abşeron torpaqlarını suvarır. Mil düzünü suvarmır. Baş Mil kanalı Bəhramtəpə su qovşağından başlamır. Mil Muğan su qovşağından başlayır. Ona görə yanlışdır. Özdə Muğanı yox, Mil düzünü suvarır. Əzbəyov adına kanal təbii ki Mil Muğan su qovşağından başlamır. Bu Bəhramtəpə su qovşağından başlayır. Ona görə səhvdir. Özdə Muğan düzünü suvarır. Şirvan düzü olmaz. Variantlar gedəndən sonra cavab qaldı B variantı. Növbəti test tapşırığına baxırıq. Deməli, sualımız hesab olunur 56-cı. Deməli, Pirqulu Dövlət Qoruğu Şamaxı İnzibati rayonu daxilindədir. Ona görə düşür təbii ki fiziki coğrafi rayonlardan Şamaxıya. Şamaxı olmayan variantlar Samur dəvəsi getdi, Həkəri getdi, Qobustan Abşeron getdi. Qızlağac təbii ki bura düşür. Xəzər sahili bölgələrə, yəni Kür Araz fiziki coğrafi rayonuna. Burada B və Y ola bilər. İlisu Dövlət Qoruğu, siz bilirsiniz ki, Qax rayonu ərazisindədir. Qax rayonu Böyük Qafqazın cənub yamacıdır. Qonaqkənddə ola bilməz, o Böyük Qafqazın şimal şərqinə doğru uzanır. Ona görə də doğru cavab qaldı B variantı. Təbii ki, Şamaxı, Kür Araz və Zaqatala Lahıc. 57-ci test nümunəsinə baxırıq.
Azərbaycan əsas neft yataqları 10-cu sinif kurikulum dərsliklərində xam mal ehtiyatları xüsusi olaraq qiymətləndirilib. Azərbaycan əsas neft yataqları dənizdə Azəri, Günəşli və Çıraq hesab olunur. Deməli, cavab olacaq 1 və 4. Yoldaşlar, Şahdəniz və Ümid yataqları, Abşeron, Ümid yataqları, bunlar qaz yataqlarıdır. Şahdəniz qaz yatağıdır. Qaradağda təbii ki, quruda olan əsas qaz yatağımızdır. Cavab oldu variant olaraq, təbii ki, 1, 4, C variantı. Növbəti test tapşırığımızın izahı məsələ həllidir. Çox sadə bir məsələ nümunəsidir. Biz əvvəlcə nə deyir bizə? 2010-cu ildə ölkədə 380 milyon manatlıq məhsul ixrac edilmişdir. İxrac yoldaşlar ölkənin satdığı məhsula deyilir. Ticarət balansı müsbət olub, ixracın həcmin 10%-nə bərabərdir. İdxalı tapın. Deməli, biz burada ticarət balansı anlayışına baxaq. Ticarət balansı nədir? İxrac çıxılsın, idxal, yəni ölkənin satdığı məhsulla aldığı məhsul arasındakı fərqə ticarət balansı deyilir. Ticarət balansı. İndi yoldaşlar, balans iki cür ola bilər. Bunu mən sizə qiymətləndirirəm. Bir balans müsbət ola bilər. Nə zaman müsbət olacaq? Əgər yadda saxlayırsınız, balansın müsbət olması üçün ixrac, yəni satdığım məhsul çox, idxal isə nisbətən nə olmalıdır? Az olmalıdır. Yəni satdığım məhsul aldığım məhsuldan çox olmalıdır. Bir də ticarət balansı mənfi ola bilər. Necə ola bilər? Mənfi. Bu zaman nədir? İxrac az olmalıdır. Yəni satdığım məhsul az olmalıdır. İdxal isə çox olmalıdır. İdxal olmalıdır çox. Müsbət ticarət balansına aktiv ticarət balansı, mənfi ticarət balansına isə passiv ticarət balansı deyilirdi. İndi gəlin nümunə verək. Bizə deyir ki, ixrac 380 milyondur. Olsun. İxracımız oldu 380 milyon. İdxalımı mən bilmirəm. Ticarət balansı bərabərdir. Deyir ki, sualın şərtində ticarət balansı müsbət olub. Müsbətdirsə ticarət balansı. Deməli, ixrac çoxdur, idxal azdır. Müsbətdir və deyir ki, ixracın 20%-nə bərabərdir. İxracın neçə faizi? İxracın 20%. İndi görək nədir bu rəqəm? Mən burada nə edə bilərəm? Ümumi ixracım neçə milyondur? 380 milyon. Yazıram 380 milyonum 100%, x milyonum 20%. X bərabərdir. 380 vur 20 böl 100. İxtisar gedir bunlar. 38-i vururuq yoldaşlar. Təbii ki 2-yə elədi 6 bir dəfə. 7, 76. Nə qədər elədi? 76 milyon. Deməli baxırıq. 76 milyon bizim oldu təbii ki nəyimiz? Belə deyim, ticarət balansımız. Ticarət balansı 76 milyon müsbət idi. O zaman idxalı tapanda, ixracdan idxalı çıxdığımız zaman ticarət balansını tapıramsa, yəni ixracın 20%-ni 76 milyonu tapdımsa, o zaman idxalım nə qədər olacaq? 380 milyondan müvafiq olaraq çıxacağım 76 milyonu bərabər eləyəcək 304 milyona. Doğru cavab oldu D variantı. Növbəti test tapşırığına nəzər yetiririk. Bura müvafiq olaraq rəqəmlərə göstərilən coğrafi obyektləri müəyyən edin. Yoldaşlar, 40-cı şımar enliyi ilə kəsişən Avrasiya materikinin şərqindəki ərazi hesab olunur Şərqi Asiya. 130 şərq uzunluğu ilə kəsilir. Baxın, 40 şımar enliyi, 130 şərq uzunluğu. Bura olur Şərqi Asiya. Şərqi Asiyada birinci məntəqə nədir? Yoldaşlar, Yapon adaları ilə Koreya yarımadası arasında qalan dənizin adı Yapon dənizidir. Bundan əlavə ikinci yarımada hesab olunur nə? Diqqətlə qulaq asırsınız. İkinci yarımada hesab olunur Şimali və Cənubi Koreyanın yerləşdiyi Koreya yarımadası. Üçüncü adı nə hesab olunur? Deməli, Yaponların şimalında olan ada Hokkaido, ən böyük adası Honsyu adasıdır. Honsyu. Baxın, bunu buradan qeyd edirik. Honsyu adası. Dördüncü adalar isə yoldaşlar, Yapon adalarına doğru uzanan Kuril Kamçatka adalarıdır. Kuril Kamçatka adaları. Yəni, düzgün cavab oldu, təbii ki, Kuril adaları. Yəni, baxaq, Sarı dəniz ola bilməz, bir getdi A. Oxot dənizi ola bilməz, B getdi. Yapon Yapon ola bilər, Bering dənizi ola bilməz, Y getdi. Yapon dənizlərinə baxırıq, D, C-də və D-də. Koreya yarımadası düzdür, Kamçatka yarımadası yanlışdır, ona görə D getdi. Cavab qaldı, C variantı. Növbəti test tapşırığına nəzər yetiririk. Qrafik dansı göstəricilər arasında əlaqəyə uyğun gəlir. Deməli, fikir verin yoldaşlar, burada nə göstərilir? Burada göstərilir ki, 500, 1000, 1500, 2000 metrdə müvafiq olaraq 10, 15, 20, 25, 30 selsi. Burada vəziyyət nədir? Verilənlərdə baxın, burada temperatur verilib. Amma mənə temperaturla nə arası əlaqə soruşur? Temperatur, temperatur selsi verilibsə, mən temperaturu bildim. Yoldaşlar, temperatura müvafiq nə arta bilər? Hündürlüyə doğru temperatur arta bilməz, bu yanlışdır. Deməli, mütləq hündürlük anlayışından istifadə edə bilmərəm. Çünki hündürə doğru bilirdik, temperatur neyinir? Azalır. Amma temperatur artanda nə arta bilər? Mümkün buxarlanma, yəni buxarlanma qabiliyyəti. Yəni, belə fikirləşin.
İsti havada daha çox su buxarlanır. Ona görə də yoldaşlar, hava isindikcə buxarlanma qabiliyyəti neyinir? Artır. Temperaturla buxarlanma qabiliyyəti necə mütənasibdir? Düz mütənasibdir. Buxarlanma qabiliyyətinin ikinci adı nədir? Mümkün buxarlanma. Yəni, mümkün buxarlanma sözünün mənası yerdən mümkün qədər suyun buxarlanması mənasına gəlir. Temperaturla təzyiq necə mütənasibdir? Tərs. Hava isti olanda su buxarı buxarlanır və alçaq təzyiq olur. Ona görə də yoldaşlar, bu anlayış yanlışdır. Havanın temperaturu ve mütləq hündürlüyü ters mütənasibdir. Hündürlüyü artanda temperatur azalır. Getdi, temperatur varsa, baxın burada təzyiq anlayışı var. Bunlar ümumiyyətlə avtomatik səhvdir, temperatur anlayışı yoxdur burada. Havanın nisbi rütbə küləyin sürəti ümumiyyətlə yanlış idi. Cavab qaldı Y variantı. Havanın temperaturu ilə mümkün buxarlanma. Yəni buxarlanma qabiliyyəti çox asan test tapşırığı hesab edilirdi. Növbəti sualımız. Yoldaşlar biz dünən təsərrüfatın strukturu haqqında sizdən danışdıq. Biz qeyd elədik ki, əgər görsək ki, qeyri-istehsalın payı çoxdur, biz burada götürürük inkişaf etmiş ölkələri. Əgər görsək kənd təsərrüfatının payı çoxdur, biz götürürük inkişaf etməkdə olan ölkələri. İndi nə görürəm mən diaqramda? Qeyri-istehsal, yəni təhsil, səhiyyə, xidmət sektoru daha güclüdür deyə mən götürməliyəm inkişaf etmiş ölkələri. Buna uyğun gəlir. Qərbi Avropanın yüksək inkişaf etmiş ölkələri. Məsələn, Britaniya, Almanya, ya Fransa, İtaliya kimi ölkələr. Cavab A variantı. Şərqi Asiyanın inkişaf etməkdə olan yox. İnkişaf etmiş ölkəsi Yaponiya olsa düz olardı. Etməkdə olan yanlışdır. B getdi. Cənub-Qərbi Asiyanın neft hasil edən ölkələrində əsasən sənayenin payı qismən qeyri-istehsalı üstələyir. Ona görə bu fikir yanlışdır. Çünki orada neft hasilatı var. Mərkəzi Afrikanın ən zəif ölkələrində kənd təsərrüfatıdır. Kasıb ölkələrdə yanlışdır. Cənubi Amerikanın federativ ölkələrində yenə də sənayenin payı və kənd təsərrüfatı qeyri-istehsalı cəmdə qabaqlayır. Burada qeyri-istehsal daha çox olduğu üçün doğru cavab oldu A variantı. Növbəti test nümunəsində nəzər yetiririk yoldaşlar. 62-ci sual. Hava nəqliyyatı ilə nəqliyyatın sərnişin daşımaları üzrə liderlik edən ölkələr. Təbii ki, burada ölkələrin iqtisadi potensialı güclü olduğusun ki, hava donanmasına, yəni təyyarələrə sahib ola bilsin. Gəlin diqqətlə baxaq. A-da Konqo, Afrika ölkəsi zəifdir. Yoldaşlar B-də Somali ölkəsi zəifdir. Bangladeş və Nepal Cənubi Asiya ölkələri zəifdir. Cənub Şərqi Asiya ölkələri zəifdir. Eyni qaydada Niger və Sudan zəifdir. Cavab qalır təbii ki, çox asanlıqla ABŞ, Yaponiya və Böyük Britaniya. İnkişaf etmiş ölkələrin hava donanması daha güclü hesab edilir. Növbəti test tapşırığımız hesab olunur 63-cü sual. Sualda nə soruşur bizdən yoldaşlar? Xəritə sxemdə ştrixlənmiş iqtisadi coğrafi rayonlar. Gəlin baxaq, bunu bayaq biz sizin də Zoom dərsində izah elədik. Bu iqtisadi rayonumuzun adı Quba Xaçmazdır. Tərkibinə Siyəzən, Şabran, Xaçmaz, Qusar və Quba inzibati rayonları aiddir və respublika tabeli şəhərləri yoxdur. Bu iqtisadi rayonumuzun adı Dağlıq Şirvandır. Dağlıq Şirvanın tərkibinə bayaq izah elədik ki, Qobustan, Şamaxı, Axsu, İsmayıllı inzibati rayonları aiddir. 4 inzibati rayon. Respublika tabeli şəhər yoxdur. Bayaq qeyd elədik ki, bu Kəlbəcər Laçın iqtisadi rayonudur. Kəlbəcər Laçın. Kəlbəcər Laçında biz qeyd elədik. Kəlbəcər Laçın, Qubadlı və Zəngilan inzibati rayonları yerləşir və respublika tabeli şəhəri yoxdur. Gəlin indi bir-bir distraktorlara baxaq. Bizdə soruşur ki, ümumi olmayan cəhət, yəni oxşar cəhət olmasın. Tumlu meyvəçilik yoldaşlar Quba Xaçmazda. Burada deyə bilərik, gilas, alma və armud. Gec yetişən tərəvəzçilik, bəli, gec yetişən tərəvəzçilik Quba Xaçmazdadır. Bir, çünki havalar nisbətən daha gecisindir. Tərkibində respublika tabeli şəhər yoxdur. Bəli, üçündə də respublika tabeli şəhər yoxdur. Ona görə bu fikir yanlışdır. İxraz neft kəməri. Bu yoldaşlar, Dağlıq Şirvandan Kəlbəcər Laçın dağlıq ərazilər olduğu üçün neft kəməri keçmir. Amma Quba Xaçmazdan Bakı Novorossiysk neft kəməri keçir. Yoldaşlar, biz deyirik ki, bu ortaq cəhət deyil. Çünki Quba Xaçmazda var, amma Dağlıq Şirvanla Kəlbəcər Laçında yoxdur. Ərazilərində civə yataqları var. Biz belə bir qayda demişdik. Böyük Qafqazda filiz ehtiyatları yoxdur. Yalnızca Şəki Zaqatalada polimetal var idi. Yəni Balakən və Zaqatalada Mazımçay, Katexçay, Kastağ və Filizçay o da polimetal idi. Civə yoxdur Quba Xaçmaz Dağlıq Şirvanda. Sadəcə Kəlbəcər Laçında var. Kəlbəcərdə Ağyataq, deməli Şorbulaq və Lehçay, Laçında Narzanlı və Gilgəçay. Deməli bu da bizim üçün fərqli əlamət oldu. Ümumi olmayan 1 3 4 doğru cavab A variantı. Yerdə qalanları izah edək. Yay otlaqları mövcuddur. Bəli. Yay otlaqları əsasən subalp və alp çəmənliklərindədir. Subalp çəmənlikləri ən çox bitənək kimi istifadə olunur. Alp çəmənlikləri isə konkret yay otlağıdır. Bura 2600-3000 metr hündürlüklərdədir. Bu bax, deməli,
Bu da Xaçmazın dağlıq bölgələri, yan silsilə, dağlıq Şirvan şimal hissəsi, baş su ayrıcı silsilə və burada Qarabağ vulkanik yarısının yay otlaqları var. Milli park və qoruqlar var, bəli. Samur dəvəti ərazisində, Samur Yalama Milli Parkı, Altağac Milli Parkı, Şahdağ Milli Parkı. Burada təbii ki İsmaillı rayonunda İsmaillı Dövlət Qoruğu, Şamaxı rayonunda təbii ki Pirqulu Dövlət Qoruğu. Həmçinin də burada Şahdağ Milli Parkının bir hissəsi keçirdi. Bu bölgədə isə təbii ki biz burada deyəcəyik Laçın rayonunda Qaragöl Dövlət Qoruğu ermənilər tərəfindən işğal altındadır. Zəngilan rayonunda Bəsitçay Dövlət Qoruğu. Bunların hamısında var. Ona görə cavab qaldı yoldaşlarına. Təbii ki A variantı. Növbəti test nümunəsinə nəzər yetirdik. Bu test nümunəsi nədən ibarətdir? Baxın bura. Rəqəmlərlə verilmiş ərazilər üçün səciyyəvi olan iqlim tiplərini müəyyən edir. Rəqəmlərlə verilmiş birinci ərazi haradır? Təbii ki görürsüz Dərələyəz silsiləsi. Dərələyəz. Yoldaşlar Dərələyəz silsiləsində əsasən orta ve yüksek dağlıqlara düşür. Yayı, quraq keçən, yüksek dağlıq olduğu için soyuq iqlim. Necə iqlim? Soyuq iqlim. İkinci məntəqəmiz düşür hara? Lənkəran ovalığına. Lənkəran ovalığı üçün səciyyəvi olan əsas iqlim tipi yayı, quraq keçən, mülayim isti iqlim. Necə iqlim? Mülayim isti iqlim. Və sonuncu gördüyünüz kimi düşür. Deməli baş su ayrıcı silsilənin orta dağlıq bölgələrinə biz bu haqda deyəcəyik ki nə? Baxın diqqətlə variantlara. Baxın bura. Deməli yayı quraq keçən soyuq, yayı quraq keçən mülayim isti və təbii ki burada biz soyuq iqlim tipindən danışacağıq. Burada yağıntıları bərabər paylanan, bərabər paylanan təbii ki soyuq iqlim tipi formalaşır. Doğru cavabımız olur. Yoldaşlar diqqətlə baxırıq. Nə? Baxın. Yayı quraq keçən soyuq, yağı quraq keçən mülayim isti, yağıntıları bərabər paylanan soyuq iqlim tipi, yəni Y variantı. Bu test tapşırığını həll etmək üçün Azərbaycan iqlim bölməsini normal başa düşmək lazım idi. Xəritə sxemdə göstərilən ölkəyə aid əlamət ölkəni hardan təyin edirsiniz? İstiqqul gölünün, yüksək dağ gölünün yerləşdiyi ölkə Türk dövlətlərindən Qırğızıstandır. Qırğızıstanla bağlı olan xüsusiyyətlər. Ərazisi təkrar qalxmaya məruz qalmış dağlarda yerləşir. Bəli, bu bölgə təbii ki Tiyanşan dağlarının bir hissəsində yerləşir. O dağların cənub hissəsi Alp qırışığında qalxmaya məruz qalmış. Əhalisi Türk dil qrupunun Qıpçaq qoluna mənsubdur. Bəli, biz belə bir qayda demişdik. Şimali Qafqazdakı Qımıq və Noqoylar, Mərkəzi Asiyadakı Qıpçaq, Qazaxlar, Qırğızlar, Qaraqalpaqlar və Altaylar Qıpçaq qrupuna aiddir. 1-2. Regionun ən iri qaz yataqları burada deyil, Türkmənistandadır. Mərkəzi Asiyanın ən iri qaz yataqları. Yanlış fikirdir. Əhalisinin sayına görə dünyada birinci yer tutan ölkə ilə həmsərhəddir. Gördüyünüz kimi bu ölkə Çindir. Çinlə də həmsərhəddir. Doğru cavab oldu 1-2-4. Əhalisi Aral gölünün sahilinə daha sıx. Burada Aral yox, İssyk Qul gölü var. Aral gölü sahilində əsasən Özbəkistan və Qazaxıstan əhalisi yerləşə bilər. Burada da əhali artıq seyrək məskunlaşır. Səbəb Aral gölü qurur, duzlu suyun duz hissəsi torpağa çökür və külək hesabına ətrafa yayılır. Bu da əhalinin məskunlaşmasına imkan vermir. Regionda pambıq istehsalına görə lider deyil. Pambığa görə region lideri yeganə inkişaf etməkdə olan ölkədir ki, pambığı son məhsula qədər emal edir. Bu ölkənin adı Özbəkistandır və bura aid deyil. Cavab 1, 2, 4. Doğru variant Y variantı. Yoldaşlar, gəlirik növbəti suala. Biz qeyd edirik sualın şərtini. Tekin şəhəri. Azərbaycan kimi yerləşir 40 şimal enliyində. 40 şimal enliyi ilə bağlı vacib bilməyim lazım olan amil 1 dərəcəlik paralel qövsü 85,4 kilometrə bərabərdir. Biz paraleldən danışırıq. Paralel özü çevrədir. Çevrə isə neçə dərəcədir yoldaşlar? 360 dərəcədir. Yer 1, baxın, yerin xəyali ox ətrafında fırlanma. Yer öz ox ətrafında fırlanmasını bilirsiniz. Bir sutkaya, yəni neçə saata tamamlayır? 24 saata tamamlayır. O zaman mən nə eləyə bilərəm? Mənə deyir ki, yerin xəyali ox ətrafında fırlanma sürətini tapın. Yoldaşlar, bunun üçün mən sizə iki sadə üsul deyəcəm. Əvvəla mən 1 dərəcəlik qövsün uzunluğunu bilirəmsə, yəni 1 dərəcəlik qövsüm 85,4 kilometrə bərabərdirsə, mən 360 dərəcəlik qövsü, yəni paralel çevrəsini tapa bilərəm. 40 şimal enliyinin ümumi uzunluğunu. X. X burada bərabərdir. 30.744 kilometrə. O zaman mən bunu bildimsə, orta fırlanma sürətini tapmaqdan ötəri bir dənə şərtlərə baxın. Kilometr bölünsün nə? Saat.
İndi ümumi paralel 30.744'dü, saatim 24'tü. O zaman ben neyin yerim? 30.744'ü bölerim 24'e. Cevap eliyor 1281 kilometre böl saat. Yani D variantı. Başka bir sade hal yolu diyeyim. Yoldaşlar, yer küresi 360 dereceni neçə saata dönür? 24 saata. 360'ı 24'e bölse ümumi neçə derece edilir? 15 derece. Yani ben neyi bildim? 1 saata neçə derece dönür? 15 derece dönür. O zaman 1 saat 15 derece dönürse mənə də kilometr böl saat tələb olunur. Mən 15 dereceni vura bilərəm. Təbii ki 85 tam 10'da 4'e cavabım eləyər yenə 1281 kilometr böl saat. Yani ya istəsəm paralel çevresinin ümumi uzunluğunu tapıb 24'e bölərək fırlanma sürətini tapım. Ya da ki 1 1 saatı 15 derece dönməsini bilərək 15'i 85 onda 4'e vuraraq 1 saata nə qədər döndüyünü tapa bilərdim. Doğru cavab oldu D variantı. Növbəti test nümunəsinə baxırıq. Yoldaşlar, deməli bizdə sıxlıq soruşur. Gəlin biz sıxlığın düsturunu yazaq. Sıxlıq bərabərdir. Təbii ki belə deyək. Əhali bölünsün nəyə? Sahəyə. İndi gəlin baxaq. Yoldaşlar, əhalini sahəyə bölərkən bizdə sualın şərtli soruşur ki, əhali sıxlığının neynəməsi? Azalması. Əhali nə zaman sıx olar? Düsturdan baxırıq. Əhali ilə sıxlıq düz mütənasibdir. Əhali nə qədər çox olarsa, yəni nə qədər böyük olarsa, sıxlıq bir o qədər çox olar. İndi baxın, əhalini burada qara ilə verib. Əhali, gördünüz mü? Sahəni isə burada bu ilə verib, görürsünüz, yəni ştrixlə. Mən baxmalıyam nəyə? Bizdən nə soruşur? Azalma. Azalma deyəndə sıxlıq ən çox olsun. Sıxlığın ən çox olması üçün əhali çox, sahə azalmalıdır. Əhalinin daha çox, sahənin az olduğu variant hansıdır? Təbii ki, başlayırıq 4 ilə. Ondan sonra yenə əhalinin çox, sahənin az olduğu ikinci variant hansıdır? Təbii ki, 1. Ondan sonra gəlir, əlbəttə ki, əhali ilə sıxlıq arasında fərqin ən az olduğu hansıdır? Təbii ki, 2. Növbəti hissədə, yoldaşlar, sahə biraz qabaqlasın. Baxın, gördüyünüz kimi sahə çox az şəkildə əhalini qabaqlayır. Olacaq 3 və sonuncu, təbii ki, sahə daha çox, əhali daha təbii ki, az olsun, o zaman sıxlıq ən az olacaq. Bu da oldu 5. Cavab 4, 1, 2, 3, 5 variant oldu B variantı. İndi biz bunu daha asan üsul desək, əhali ilə sıxlıq düz, sahə ilə sıxlıq tərs mütənasib olurdu. Doğru variant oldu, təbii ki, B variantı. Növbəti test tapşırığına nəzər yetiririk. Bu 68-ci sualdır. A və B çaylarının mənbələri müvafiq olaraq səviyyə etibarilə, deməli 5380 və 2390 metr hündürlüklərdədir. Mənsəbləri isə hündürlükləri mənfi 20 və mənfi 10 metrdir. Əvvəlcə biz düşmə anlayışına baxaq. Düşmə dedikdə nə nəzərdə tutulurdu yoldaşlar? Deməli, bərabərdir. H mənbə ilə, yəni çayın mənbəyinin hündürlüyü ilə H mənsəb arasındakı fərq. İndi biz hər iki çayın, əvvəlcə A çayını tapaq. A çayının düşməsinə baxırıq. A çayı üçün düşməyə baxırıq. Deməli, mən neyin eləməliyəm? 5380-dan çıxmalıyam mənfi 20-ni. O zaman bərabərdir 5400-ə. Deməli, A çayı üçün düşmə nəyə bərabərdir? 5400-ə. B çayı üçün baxacağım mən bu kəmiyyətə. Deməli, gəlin baxaq B çayı üçün. Nə qədədir? 2390-dan çıxmalıyam mənfi 10-u. Deməli, 2390-dan mənfi 10 çıxanda cavab edir yoldaşlar 2400, yəni metr. İndi baxın, düşməni biləndən sonra mən tapa bilərəm meyilliyi. Meyilliyin düsturu M bərabərdir, D bölünsün nədir? L. D burada düşməni ifadə edir, L burada meyilliyi ifadə edir. Üzr istəyirəm. L burada yoldaşlar ifadə edir çayın uzunluğunu. Çayın uzunluğunu ifadə edir. Gəlin baxaq. O oldu uzunluq. İndi bizdən nə soruşur? Müvafiq olaraq deyir ki, A çayının uzunluğu 180 kilometrdir. O zaman mən neyəcəm? A'nın düşməsini tapacağım. Yəni meyilliyini tapacağım. A'nın meyilliyi bərabərdir. Deməli, düşməsi 5400 bölünsün 180. 5400'ü 180'a böldüyümüz zaman görək nə alınır yoldaşlar. Təbii ki, cavab eləyəcək 5400 bölünsün 180. Elədi 30. Yəni 30 metr bölünsün nə? Kilometr. İkinci, mən B çayını hesabladığım zaman, B-yə gəldi baxaq diqqətlə. B çayını hesabladığım zaman mən burada 2400-ü
Böləcəm yoldaşlar 120-yə. O da elədir 20 metr bölünsün nə? Kilometr. Sonra bizə deyir ki, bu çayların meyilliyi arasında fərqi tap. Təbii ki, mən 30-dan 20-ni çıxanda fərq eləyəcək 10 metr bölünsün kilometr. Doğru cavab oldu C variantı. Növbəti test tapşırığına nəzər yetirirəm. Bu test tapşırığımız hesab olunur. Şimali Afrika'nın neft ve gaz, neft, gaz ve fosforit, biz qeyd elədiyik ki, neft ve gaz, fosforit ehtiyatları əsasən çökmə suxurlarda yaranır. Ona görə də Şimali Afrika'nın əsasən çökəklik sahədə yerləşməsi, orada çökmə suxurlarının üstünlük təşkil etməsi, neft, gaz ve fosforitin yaranması səbəb olur. Kristalik suxurlarda filiz faydalı qazıntılar olur. Bunlara metallar aiddir. Qədim dağlarda əsasən daş kömürü ehtiyatları olur. Ona görə də yoldaşlar burada neft, gaz ola bilməz. Getdi, yanlışdır. Zaman dağlarda filizler əsasən üstünlük təşkil edir, çünki magmatik suxurlar olur. Metamorfik çevrilmədir. Çevrilmə suxurlarında yüksək seismikliyi olur. Amma Şimali Qafqazda biz bunu deyə bilmərik. Enlik zonallıq. Ümumiyyətlə, təbiətdə, biosferdə qanma uyğunluqlardan biri zonallığı idi. Zonallığı yaradan amil isə təbii ki, temperatur, rütubət, təzyiq nisbətinin dəyişməsi idi. İki cür zonallıq var idi. Düzən ərazilər boyunca temperatur ekvatordan qütbə doğru sabit, qeyri-bərabər paylandığı üçün müvafiq olaraq üfüqi zonallıq formalaşırdı. Düzənliklərdə özünü aydın bir üzə verirdi. Yəni, düzən bölgələrdə ekvatordan qütbə doğru getdikcə təbii zonalar bir-birini əvəzləyirdi. Bir də təbii zonalarımız bir-birini dağın ətəyindən zirvəsinə doğru, hündürə doğru qalxdıqca havanın temperatur şəraitinin dəyişməsi ilə əlaqədar olaraq istilik və yağıntı dəyişirdi və buna görə də şaquli adlandırdığımız hündürlük qurşaqları yaranırdı. O zaman məndən şərtli soruşurdu. Enlik zonallıq, cavab. Ekvatordan qütbə doğru təbii komplekslərinin bir-birini əvəz etməsi A variantı. Enlik üzrə suxurların yaşının dəyişməsinin zonallıq qanunla uyğunluğuna dəxli yoxdur. Çünki suxur azonal amildir. Bu, yoldaşlar, bilirsiniz, yeraltında baş verən endogen qüvvələrin hesabına yaranır. Materiklərdə qərbdən şərqə doğru yağıntıların azalması bu kontinentallıqla bağlı. Buna enlik zonallıq deyə bilmərəm. Qərbdən şərqə doğru mən enlik üzrə hərəkət edirəm, amma enliyimi dəyişmirəm. Qərbdən şərqə doğru gedərkən nələr dəyişir? Təbii ki, meridianlar dəyişir. Ardınca biz nə deyəcəyik? Dağın ətəyindən zirvəsinə doğru temperaturun azalması bu şaquli şəkildə baş verir. Yəni hündürə doğru baş verir. Enliyə bir dəxli yoxdur. Dağın zirvəsindən ətəyə doğru təbii komplekslərin dəyişməsi yenə dağın ətəyindən əslində zirvəsinə doğru belə bir fikir var. Buna deyirlər şaquli zonallıq. Bu fikir oldu yanlış. Növbəti bir sual. Amazon çayının gəmiçilik üçün yararlı olmasının səbəbi. Siz bilirsiniz, Amazon ekvatorial enliklərdədir, il boyu yağıntı alır. İl boyu yağıntı aldığı üçün bol su olur və səviyyəsi sabit olur. Səviyyəsi kəskin dəyişməyən çaylar gəmiçilik üçün yararlı ola bilər. Bir halda ki, onlar düzən çaylar olsunlar. Enli və dərin olsunlar. Bir də Amazon çayının mənsəbində siz bilirdiniz ki, çoxlu qabarma və çəkilmə hadisəsi olurdu. Amazon çayının mənsəbində eni 80 kilometrə qədər artırdı və bu mənsəbdə gəmilər sahildə 150 kilometr içərdə Braziliyanın Manaus limanına qədər gəlib çıxa bilirdilər. İndi biz burada nəyə baxacaq? Meyillilik və özənin çox böyük. Meyillilik böyük olarsa, baxın, meyillilik böyük olarsa, biz burada gəmidən danışa bilmərik. Sahillərində meşə tədarik olunur və çay vasitəsilə nəql edilir. Bunun gəmçiliyin inkişafına yararlı olmasa bir dəxli yoxdur. Axım sürəti və dərinliyi çoxdur. Yoldaşlar, sürət çox olarsa gəmçilik ola bilməz. Sürət mütləq nə olmalıdır? Nisbətən az olmalıdır. Çoxlu qollara malikdir, qar suları ilə qidalanma yanlışdır. Əsasən nə ilə qidalanır? Yağış suları ilə. Ona görə getdi, cavab. Bütün il boyu bol suludur, atmosfer yağıntıları boldur, enlidir və dərindir. Cavab oldu yoldaşlar, Y variantı. Bizim növbəti sualımız 72-ci sualdır. Bu test tapşırığı, qəliz test tapşırığı hesab olunmur. Niyə görə? Siz əgər dünya kənd təsərrüfatı mövzusunu normal qavradısınızsa, burada bir şərt var. Şəkər çuğunduru əsasən mülayimlərdə. Şəkər qamışı əsasən isti enliklər, tropik, subtropiklərdən. Tropik enliklərdə yerləşən qamış istiliyi özünə qəbul edə bilir deyə tərkibində daha çox şəkər toplanır. Toplanmış şəkərin dərəcəsinin miqdarı çoxdur deyə beynəlxalq ticarətdə, yəni ixracat məhsulu kimi istifadə oluna bilir. Azərbaycanda yetişməsi o qədər əlverişli deyil, çünki bizdə istilik nisbəti tropiklər qədər çox deyil. Amma şəkər çuğundurundan mən danışıramsa, çuğundur bilirsiniz, əsasən subtropik və mülayimlərdə də yetişə bilir. Çuğundurun tərkibində istiliyin nisbət az olduğu üçün şəkər az toplanır. Ölkələr bunu əsasən daxildə istihlak üçün istifadə edirlər və qənnadı məmulatları hazırlayırlar. Hal-hazırda biz nə deyəcəyik?
Şəkər qamışının çuğundurdan fərqi deyəndə qamışa aid olanlar, hansı ki tropik istənliklərə aid olanları götürəcək. Cavab. Əsasən tropik işıqlanma qurşağında əkilir 1. Əsas istehsalçıları Latin Amerikası və Asiya ölkələridir. Bəli, bura biz Meksika, Venezuela, məsələn Braziliya, həmçinin Asiya ölkələrindən Pakistan, Hindistan, Bangladeş kimi ölkələrin adını çəkə bilərik. 1-2. Əsasən daxili bazar üçün deyil. Mən dedim şəkərlilik dərəcəsi çox olduğu üçün beynəlxalq ticarətdə istifadə olunur. Yəni ixrac olunur. Respublikamızda yetiştirilmesi için elverişli agroiklim şəraiti var. Bu, elbette ki, qamış yox, çuğundurdur. Çünkü biz esasen subtropik iklim kuşundayız. Bu hissiyə de baxırıq. Esas ixracatçıları nədir? Satanları Latin Amerikası ölkəsi olan Mərkəzi Amerika regionunda Kuba ve Brazilya. Doğrudur, 1, 2, 5. Onun yetiştirilməsində Qərbi Avropa olabilməz. Qərbi Avropa ölkələri ən çox şəkər çuğundurundadırlar. Doğru cavab oldu, 1, 2 ve 5. Növbəti test tapşırığına baxırıq. Yoldaşlar, belə bir test nümunəsidir. 73-cü sual. Ətək 400 metr mütləq hündürlükdə yerləşən dağın zirvəsində. Baxın, 400 metrdə yerləşir ətək. Ətək yazar buradan. Dağın zirvəsində havanın temperaturu deyir ki, mənfi 4 selsidir. Atmosfer təzyiqi 430-dur. 430 millimetr civə sütunu. Dünya okeanı səviyyəsində atmosfer. Dünya okeanı səviyyəsi neçə metrdir? 0 metr. 0 metrdə təzyiq nə qədədir? 760 millimetr civə sütunu. Buna normal təzyiq demişik. İndi dünya okeanı ilə zirvə arasındakı mən təzyiq fərqindən onun hündürlüyünü tapa bilərəm. Əvvəla aradakı fərqi. Biz fərqi dedikdə yoldaş, bizdən nəyi soruşurdu sizə qurban? Orxan Mikayılov, bizdən soruşurdu qamışın şəkər çuğundurundan fərqi. Biz də fərqləri götürdük. Qamış tropiklərdə olur. İsti quru iqlimdə əsasən yetişdirilir. Braziliya və Kubada var. Rütubət və təbii ki, suvarma şəraitində yetişdirilir. Bizim ölkəmizdə bu mövcud deyil. Mülayimlərdə ola bilməz. Fərq oldu 1-2-5. İndi baxırıq nəyə? 73-də. 760 ile 430 arasında biz deməli, tapaq temperatur fərqini. 760 çıxılsın 430. Fərq elədi təbii ki 0, 3 və 2, 230 mm civə sütunu. Biz burada nəyə baxırıq? 10 metrə nə qədər dəyişirdi təzyiq? 1 mm civə sütunu. Bəs 230 mm civə sütunu dəyişməsi üçün nə qədər hündürlük lazımdır? X, X bərabərdir 2300 metr. Deməli dağın ümumi hündürlüyü nə qədər imiş? 2300 metr imiş. O zaman dağın öz hündürlüyü 2300-dürsə, mən nəyə baxacağım? 2300 ile 400 metr arası hündürlüyü fərqinə. Fikir verin, məndən çünkü sualın şərtini soruşur ki, dağın ətəyində havanın temperaturunu da. Tapaq, 2300 ile 400 metr arasındakı fərq bərabərdir. 2300 çıxılsın 400, elədi 1900 metr. Əvvəla, mən buradan hesablayayım. Temperatur hər 1000 metrə nə qədər dəyişirdi? Təbii ki, 6 selsi. Bəs 1900 metrə nə qədər olacaq? X. Hesabladığımız zaman. 1900'ü vuracaq, təbii ki, daha doğrusu 6'ya 1900 vurulsun 6, bölünsün 1000'e. Cavab elədi, 11 tam 10'da 4. Elədi, x bərabərdir. 11 tam 10'da 4 selsi. İndi baxın yoldaşlar nəyə? Zirvədə mənfi 4'dür. Zirvədə mənfi 4 olduğu üçün ətəyə doğru neyini məltim artmalıdır? Mənfi 4 330 edir. Üzr istəyirəm burada bəli. Cavab 330 edir. Mən bunu səhv almışam. 3300 edir bu rəqəm. 3300. Burada 3300 olanda bu eləyəcək 2900. Bəli, doğrudur. 2900. Mən bunu 2900-ə görə hesablayacağam. 2900-ə görə. İndi gəlin. 2900-ə görə hesablayanda görə nə olur? Deməli 2900-ü vuracam 6-ya, böləcəm təbii ki 1000-ə. Elədi 17 tam 10'da 4. Doğrudur, doğrudur. 17 tam 10'da 4. O zaman mənfi 4'ün üstüne gələcəm. 17 tam 10'da 4'ü cavab eləyəcək müsbət 13 tam 10'da 4 selsi. Doğru cavab oldu 13 tam 10'da 4 selsi. Hesablamada baş vermiş texniki qüsura görə. Üzr hesab edin yoldaşlar burada doğru çıxmamışdıq. Təbii ki ona görə də cavab oldu 13 tam 10'da 4 selsi. Yəni 73. sualın doğru cavabı oldu 13 tam 10'da 4 selsi. Keçdik nəyə? 74-cü suala. 74-cü sual nümunəsi nədir? Bizdən nə soruşur? Ən cavan çökmə suxur. Ən cavan çökmə suxur. Ölkə ərazimizdə bilirik ki, gəlin ərazilər üzrə yazaq. Baxın, ikinci məntəqədə Zəngəzur silsiləsidir deyə suxurun adı paleogendir. Bu kaynozoyun
Üçüncü dövr hesab olunan qədim vulkanik suxurdur. Qədim vulkanik suxur. Kainozoyun qədimi. Ümumilikdə qədim suxur yox. Kainozoyun qədim vulkanik suxurudur. Beşinci məntəqəmiz baxın bu hissədə əsasən mezozoy dövrü suxurlarından təşkil olunmuşdur. Buna biz Yura və ya Təbaşir də deyə bilərik. Yura və ya Təbaşir. Bura uyğun gəlir mezozoy çöküntülərinə. Bu hissədə biz deyə bilərik təbii ki əsasən Yura çöküntüləri, Böyük Qafqazın yüksək dağları. Amma mən Samur dəvətsdət deyəcəm 4-cü dövr çökmə suxurlar. Bunlar 4-cü dövr Kainozoyun son dövrüdür, cavandır. Burada da Lənkəran ovalığında deyəcəm 4-cü dövr suxurlar cavandır. Ona görə də cavabım oldu 1 və 3. Ümumilikdə cavab nə oldu? 1 və 3. Gəldik nəyə yoldaşlar? Təbii ki 75-ci suala. 75-ci sualda biz diqqətlə baxırıq nəyə? Cənub Qərbi Asiya regionu verib, Şərqi Asiya regionu verib, Cənub Asiya verib. Mən ölkələri sayıram. Cənub Qərbi Asiya müasir dövrdə aid olan ölkələr hansılardır? Türkiyə, Suriya, İraq, İsrail, İordaniya, Livan, Səudi Ərəbistanı, Bəhreyn, Qətər, Kuveyt, Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan, Cənubi Qafqaz regionu da artıq bura aiddir. Azərbaycan, Ermənistan və Gürcüstan. Bir də İran və Əfqanistan. Şərqi Asiyaya aiddir. Yaponiya, Şimali Koreya, Cənubi Koreya, Çin, Tayvan və bir də Filippin dövləti. Üzr istəyirəm, Yaponiya dövləti. Və bir də burada bizə gəlin Cənubi Asiya. Pakistan, Hindistan, Nepal, Butan, Bangladeş və Şri Lanka dövlətləri. Gəlin baxaq. Bir-bir uyğunluğu müəyyən eləyək. Regionun bəzi ölkələri OPEC-in üzvləridir. OPEC-in üzvləri neft hasilatına görə hardadır? Cənub Qərbi Asiyada. Yəni biz bura İran, İraq, Küveyt kimi ölkələrin adını çəkə bilərik. A. Regionun bütün ölkələrinin Sakit Okeana birbaşa çıxışı var. Bura Şərqi Asiyadır. 2-yə. B. Rusiya ilə quru sərhəddə malikdir. Şərqi Asiyada Çin olacaq. C. Ərazisində tropik səhra və yarım səhralar geniş yayılmışdır. Tropik səhralar məsələn Böyük Nəfud, Kiçik Nəfud, Rubəl xali şəklində geniş yayılıb Cənub Qərbi Asiyada. D. Və sonuncu hesab olunur. Əhalinin sayına görə dünyada ikinci yeri tutan ölkə. Söhbət gedir Hindistandan Cənubi Asiya 3-ə də Y. Doğru cavab 1-ə A, D, 2-ə B, C, 3-ə də Y hesab edildi. Yoldaşlar, ümid edirəm ki, test tapşırığı sizə aydındır.